Yaratdığı əsərlərdə milli soykökə bağlı olan, bəstəkar ömrünə yüzlərlə mahnı, 7 simfoniya, baletlər, musiqili komediyalar, simfonik poemalar sıxdıran görkəmli bəstəkar Nəriman Məmmədovun yaradıcılıq gecəsi keçirildi. Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasında təşkil olunan konsert proqramında Nəriman Məmmədovun bəstələrini peşəkar musiqiçilər səsləndirdilər. Onun Humay baleti, 7 simfoniyası, 8 konserti, bu konsertlerden fortepiano için, flüt için, tar için yazılmış konsertleri ve sayısız hesapsız mahnıları. Nerman Məlim demek olar ki bütün janrlarda eser yazmıştır. Səhnədə Dövlət Mahnı və Rəqs Ansamblinin instrumental heyətinin müşayiəti ilə əməkdar artistlər Gülüstan Əliyeva, Ehtiram Hüseynov, Sevinç Sarıyeva və başqaları çıxış etdilər. Mən və mənim həmkarlarımla birlikdə biz Nəriman Məmmədovun bugün xatirə işığına yığışmışıq. Və burada da mən ifa edəcəyim mahnı onun çox gözəl bir əsəridir. Mənzəli bir mahnı, adı Məzəli mahnı. Yaradıcılığı çox şaxəli və məhsuldar olan bəstəkar Nəriman Məmmədovun muğam dəstgahlarının silsilə şəkildə yazılmasında da böyük töhfələr olub. Onun müxtəlif illərdə nota köçürdüyü Bayatı Şiraz, Şur instrumental, Cahargah və Rast vokal instrumental muğam dəstgahları Moskvada, Şahnaz Humayun, Seygah, Zabul və Rahab instrumental muğamları isə Bakıda nəşr edilib. Görkəmli bəstəkar həm də elmi-pedagoji fəaliyyətlə məşğul olaraq ömrünün sonuna qədər Azərbaycan Dövlət Musiqi Akademiyasının professoru olub. Nəriman müəllim həm gözəl bəstəkar olmaqla gözəl musiqi şünası olub. O, əvvəl Asasinalı Musiqi Texnikumun tar sinifini, sonra musiqi şünaslıq şöbəsini bitirib. Uzun müddət bizim kollecdə müəllim işləyib, konservatoriyada dərs aparıb və biz həmişə onun əsərləri bu gün də bizim tədris planlarında var, proqramında var, əsərlər çalınır. Nəriman Məmmədov həm də gözəl lirik mahnılar müəllifi olub. Nə zaman darıxmışam, döyünən ürək, yenə peşman oluram, yenə peşman oluram, gözüm axtarır səni, ulduzun olaydım kimi mahnılar musiqi xəzinəmizin dəyərli incilərindəndir. Həmidə xanım Ağayeva, Elgün Heydarov, Rəşidə Zülfüqarova, Mədəniyyət Xəbərləri.